Amerika Birləşmiş Ştatları Çeçenistan rəhbəri Ramzan Kədırovun 20 Ukraynalı hərbi əsir müqabilində ailə üzvlərinə qarşı sanksiyaları ləğv etmək təklifi ilə razılaşmayacaq. Bu fikri Kədırov özü Telegram kanalında bildirib. Onun sözlərinə görə Amerika Birləşmiş Ştatlarının rəhbərliyi üçün sadə Ukraynalıların həyatı heç nə demək deyil. Onlar yalnız öz maraqlarını maraqlandırır. Bütün dünya görür ki, Amerika demokratiyası öz dostlarına necə xəyanət edir. Onları çirkin siyasi oyunlara sövdələşməyə sövq edir. Bütün xalqların məhvidir və bəyanatlarda ikili standartlara laqeyd yanaşmır deyə kadrov yazıb. O qeyd edib ki, siyasətlə heç bir əlaqəsi olmayan anası, həyat yoldaşı və qızlarına qarşı sanksiyaların ləğvi üçün Ukraynalı hərb əsirləri dəyişməyə hazırdır. Aydındır ki, dövlətlər bunu etməyəcək, amma onların bəhanələrini dinləmək maraqlı olacaq. Əgər ümumiyyətlə varsa, sanksiyalara gəlincə onlar bizim həyatımıza heç bir şəkildə mane olmur deyə Çeçenistan rəhbəri fikrini belə yekunlaşdırıb